Azərbaycan, Ermənistan və Rusiya nümayəndələri arasında neçə gündür ki davam edən qara göl ərazisi ilə bağlı danışıqların şifahi razılaşmasının ilkin, lakin rəsmi şəkildə hələ təsdiqlənməyən detalları açıqlanıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, razılaşmanın ilk bəndləri Azərbaycan üçün kifayət qədər qaneedicidir. Bildirilir ki, şifahi razılaşmaya əsasən Qarabağdakı bütün erməni silahlıları çıxarılır. Eyni zamanda Qırmızı Bazar Şuşa yolu Azərbaycan ordusunun nəzarətinə verilir. Həmçinin Qazaxın işğalda olan 7 kəndi və Naxçıvanın Kərki kəndi də azad edilir. Razılaşmaya görə Zəngəzur bölgəsindən nəqliyyat dəhlizinin açılmasına icazə verilir. Erməni tərəfi isə bu öhdəlikləri 2 həftə ərzində yerinə yetirməlidir. Lakin bu iddialarla bağlı hələlik heç bir rəsmi açıqlama verilməyib. Erməni mediasının danışıqlar barədə yazdıqlarının leymativi isə bunlardan ibarətdir. Sabah Azərbaycan hərbçilərinin 2 kilometr geri çəkilməsi gözlənilir. Azərbaycan ordusunun 60 hərbçisinin qalacağı 3 müşahidə postu yaradılacaq. Habelə, Azərbaycan hərbçilərinin mövqeyləri erməni yaşayış məntəqələrinin yaxınlığında yerləşməyəcək. Ermənistan kütləvi informasiya vasitələri onu da iddia edir ki, Azərbaycan tərəfi hansısa müəyyən şərtləri irəli sürüb, lakin media hələ bunlardan xəbərsizdir. Danışıqlar 2 gün ərzində davam edəcək. Ancaq deyilənlərlə bağlı rəsmi olaraq nə Bakı, nə də İrəvan deyilənləri hələ təsdiqlənməyib.